Kamran müəllim, Mikayıl Cabbarovun təhsil naziri kimi 4 il 7 aylıq fəaliyyət ərzində hansı islahatlara başladı və islahatlar nəticəsində alındı? Əlbəttə, 2013-cü ildə islahatlar başlamağı gözlənilən idi. Yəni, Azərbaycana ilk dəfə olaraq təhsil sistemində işləməyən bir şəxs təhsilin rəhbər postuna gətirildi ölkə başçısı tərəfindən. İlkin başlardan nə qədər təəccüblə qarşılanmışdısa, məhz Mikayıl Cabbarov vəzifədən gedəndən sonra bu qədər ciddi müzakirələrə səbəb oldu. Əslində, müzakirələrin iki səbəbi var idi. Bir buna sevinənlər, bir də təəssüf edənlər. Geridə qoyduğumuz 4 il, 7 aya baxdıqda həqiqətən də Azərbaycan təhsilində inqilablı layihələrin həyata keçirildiyini görərik. Amma layihələrin nəticələrinin nə olacağını indi bilmək mümkün deyil. Ona görə ki, təhsil ağac deyil ki, qısa müddətdən sonra bar versin və siz onun meyvələrini görəsiniz. Təhsil 10 ildən sonra, 15 ildən sonra nəticə verəcək layihələrin. Ən ciddi və müsbət qəbul etdiyim bir sıra islahatlar var. Bunlar hansılar idi? Birinci siniflərə şagirdlərin qəbulu elektron qaydada həyata keçirməyə başladı. Halbuki buna qədər bu sistem qeyri-şəffaf idi. Yəni, məktəb direktorları qeyri-obyektiv tələblərlə şagirdlərin birinci sinifə qəbulunu həyata keçirirlər. Ən müsbət qəbul etdiyim və bundan sonra gələcək şəxsdən də bunun davam etdirməsini inanın ki, bir vətəndaş olaraq, bir müəssisə rəhbər olaraq tələb edərdim ki, tələbələrin bir təhsil müəssisəsindən digərinə, bir ixtisasdan digərinə köçürülməsi. Yəni, biz perevodlar deyirik buna. Perevodlar tam elektron qaydada onlayn sistemlə həyata keçirməyə başladı. Və hesab edirəm ki, geridə qoyduğumuz illər ərzində müəllimlərin diaqnostik qiymətləndirməsi həyata keçirir. Və məlum oldu ki, bizim 4500-dən çox orta təhsil məktəbində çalışan 151 min müəllimimizin 45% minimum biliklərə malik deyirlər. Yəni, onlar ali təhsil bitiriblər. Amma ali təhsil olmaq elə savadlı demək deyil. Məhz təhsil naziri, keçmiş təhsil naziri Mikayıl Cabbarov bu posta rəhbərliyi dövründə həyata keçirdiyi islahatlar bu sayədə müsbət hesab eləmək olar. Bundan başqa məktəblərdə məktəbin dostu layihəsi həyata keçirildi. Düzdür, az sayılı məktəbdə olsa bir müsbət addım idi. Sabahın alimləri kimi mütərəqqi addım həyata keçirməyə başladı. Mənim ən çox sevindiyim addımlardan biri təbii ki, olimpiyadaların çox obyektiv, şəffaf olması idi. Buna qədər isə olimpiyadalar heç də şəffaf deyildi. Yəni, kimsə istəyirdisə, onun şagirdi, onun tələbəsi, onun məzunu qalib ola bilirdi. Amma son 4-7 ay ərzində olimpiyadalar olduqca obyektiv, şəffaf həyata keçirildi. Ən ciddi irəliləyişlərindən biri hesab edirəm ki, kütləvi tədbirlərin həyata keçirilməsidir. İctimaiyyətlə təhsil nazirinin rəhbərliyi arasında mütəmadi görüşlərin həyata keçirilməsi bu uğurlu addımdır. Təbii ki, bu illər ərzində qeyd etdiyimiz kifayət qədər müsbət addımlar var. Məsələn, modul tipli məktəblərin tikintisi. Məsələn, birisi ki, Azərbaycanda 4500-dən orta təhsil məktəbi var. Onun 3000-i təmin olunub, 1500-ü qəzalı məktəblərdir. Hər an uça bilər, təhlükə törünə bilər. Amma bəs Mikayıl Cabbarovun rəhbərliyi dövründə gördülər böyük vəsait lazımdır. Onlar bu tipli məktəbləri modul tipli məktəblərlə əvəz edirlər. Bu ciddi uğurdu. Çatışmazlıqla bilirsiniz nə idi? Mən bu illər ərzində həm də təhsil nazirinin nə qədər uğurlu layihələri varsa, uğursuz layihələr də var idi. Onların ictimaiyyətlə əlaqələr şöbəsi, vətəndaşlarla qəbuldan fərqli olaraq çox qeyri peşəkar işləyirlər. Yəni, hansısa bir sorğu göndərəndə, hansısa bir söz soruşanda, sual verəndə olduqca gec cavab verirlər. Yəni, təhsillə bağlı hansısa bir hadisəyə adekvat yerində avtomatik cavab verilmirdi. Tutalım ki, hər hansı bir xoşa gəlməz hadisə baş verib, təhsil naziri buna münasibət bildirməlidirmi, bildirmir. Nə vaxt gəlir çatırdı? Necə ki, ölü öləndən sonra təcil yardım gələrdi, təhsil naziri məhz bütün proseslər baş verir, ictimaiyyət bunu narazılıqla qarşılayıb, geniş müzakirə olunur, amma ondan sonra təhsil naziri durur, bu məsələyə münasibət bildirir. Yenə deyirəm, çevik münasibət, mobil münasibət yox idi. Mən gözləyirəm ki, növbəti təhsil naziri kim olacaqsa bu məsələnin üzərində işləyəcəklər. Mənə görə ən uğursuz layihələrindən biri təmayüllər, məktəb təmayülləridir. Yəni, məktəblərin təmayülləşməsi çox pis həyata keçirir. Bilirsiniz, təhsil qəbul sisteminə uyğunlaşdırmamalıydı. Amma bu günlər təhsil naziri məktəbləri 4 təmayül siniflərə ayırıb, bir də ümumi. Yəni, o da ali məktəblərin 4 ixtisas qrupuna aiddir. Belə çıxır ki, gələcəkdə dövlət imtahan mərkəzləri ixtisas qruplarını 4-dən 5-ə, 6-ya qaldırsa, bunlar da təmayülləri sayını artıracaqlar və yaxud da birləşdirsələr, bunlar sayını azaltmağa məcbur olacaqlar. Belə çıxır ki, təhsil nazirliyi öz layihələrini qəbul sisteminə uyğunlaşdırır. Halbuki bu əksinə getməlidir. Mənə görə ikinci ən böyük uğursuzluq məhz təmayüllərdən sonra dəstlik siyasəti idi. Dəstlik siyasəti təhsil nazirliyinin ən uğursuz layihələrindən biridir. Bilirsiniz, dəstlik dövlətin siyasətidir.
Qısa vaxt ərzində tender elan edib, dərslik yazılmasını tələb eləmək olmaz. Mən gözləyirəm ki, Təhsil Nazirliyi ayrıca necə ki, təlimə dəstək mərkəzi yaradıb, ayrıca diplomların tarifləməsi, yəni sertifikasiya idarəsi yaradıb və yaxud da ki, peşə məktəbi, belə dərslik idarəsi yaradılacaq. Bu qurum ölkədə dərslik yazma iqtidarında bacarılı olan şəxsləri cəmləyəcək bir yerə və onlar dərslik yazacaqlar. Yoxsa 2 ay ərzində dərslik yazmaq mümkün deyil. 2 ay həm dərslik yazmalısınız, Azərbaycan dilində, Rus dilində, Gürcü dilində yazmalısınız, onu yoxlamalısınız, tendere getməlidir. Yəni, mənə görə ən böyük 3 uğursuzluqlar var idi. Biri, yenə də təkcə olsun, deyirəm ki, İctimaiyyət Əlaqələr Şöbəsi çox aşağı səviyyədə işləyirdi mənə görə. İkincisi, təmayüllər, sinifləri təmayülləşməklə bağlı ciddi problemlər var və bu gələcəkdə daha ciddi problemlər ortaya çıxaracaqdır. Üçüncüsü də dərslik siyasəti. Məhz 4 il, 7 ayı mən təhlil eləsəm, bu müsbət və mənfi tərəfləri var. Ən ciddi uğurlarından biri isə Təhsil Nazirliyi səviyyəsində, yəni söhbət Nazirliyin strukturundan gedir. Bu strukturda rüşvət, hansısa bir qeyri şəffaf tələblərin olmamasıdır. Aşağı səviyyələrdə olub. Yenə deyirəm, bilirsiniz, bu günləri izləyənlər deyəcək ki, yox, bizim məktəblərdə pul yığırlar. Bu, region məktəblərinə aid deyil. Bax, bir mənalı olaraq mən sizə deyim. Biz məktəblərdə direktorlar pul yığır, müəllimlər pul yığır dedikdə, heç də regionlardakı məktəbləri nəzərdə tutmuruq. Bu daha çox Bakı məktəblərinə aiddir. Yəni Bakı məktəblərində bu kütləvi hal olub. Bunu mən də bilirəm, bunu nazirlik də bilir. Əlimizdə fakt yoxdur. Amma bu fakt regionlarda yoxdur. Məsələn, Neftçala rayonunun Xıldı qəsəbə bir sayı orta məktəbində yoxdur. Tutalım Neftçala rayonu Astana kənd orta məktəbində yoxdur. Tutalım ki, Neftçala rayonu Xıldı qəsəbə 2 sayı orta məktəbində yoxdur. Amma Bakı məktəblərində mən bunu deyə bilmirəm. Çünki Bakı məktəblərində, yenə bu Bakı məktəblərinin bütün direktorlarına aiddir. Bakıda 310 dənə direktor var. Onların 40 dənəsi təzədir. Amma 270-dən çoxu köhnədir. Və onlar, mən də bilirəm, yığırlar. Onlar neyin edirlər? Gedin, baxın, bu günləri 6-cı saatlərdə məktəblərə gedin. 11-ci saatlərdə dərsə yoxdur. Və yaxud da ki, 5-ci saatdən sonra heç kim yoxdur. Əlamətlər günləri, bayram günləri, direktor kişidir, amma 8 martda pul yığır. Müəllimlər günlə pul yığır. Bu dibli var. Zibil pul yığırlar, süpürkə pul yığırlar, nəmo pul yığırlar, bu pul yığırlar, fon pul yığırlar. Halbuki Təhsil Naziri buna qarşıdır. Nə deyir? Valideynlər verirlər. Deyir ki, mən bir mənalı olaraq məktəblər də deyə bilərəm ki, bu məktəbdə var, bu məktəbdə var. Getmirlər. Şagirdlər bir gün, iki gün direktorla razılaşırlar ki, biz dərsə getməyəcəyik. Bunun əvəzində sizə ayda 300 manat, 500 manat pul verəcək. Və bu konkret Bakı məktəblərində var. Təhsil Naziri buna qarşı mübarizə aparır. Amma buna şərait yaradan kimdir? Valideynlərdir. Yenə də deyirəm, məktəblərdə pul yığılır deyəndə, bu, Bakı məktəblərində daha çox şamil olur, demirəm, region məktəblərində onsuz da insanların bir-birini tanıyırlar, qohumlular, yaxınlar və o qədər də maddi imkan yoxdur. Hesab edirəm ki, məhz nazirlik səviyyəsində tələblərin olmaması, yəni pul bizə ver, əvvəl necə idi, tutalım, Təhsil Nazirliyi, Təhsil Şöbəsinə haqq verdi məktəbə görə, tutalım, Neftçala rayonunda 30 dənə məktəb var. Təhsil Şöbəsi müdürü hər məktəbdən ayda 100 manat pul tələb edirdi. Direktor da 200 manat yığırdı, onsuz da bilir ki, bu verəcək Təhsil Şöbəsinə. Çünki ondan yuxarı qurum istəyir. İndi Təhsil Naziri deyir ki, qardaş, mən səndən pul istəmirəm. Direktorlar bu günləri, baxın, ən müsbət addımlardan biri. Direktorlar əvvəlki kimi təyinatla getmir. Müsabiqə ilə gedirlər. Kimin stajı varsa, müsabiqədə iştirak edir, komissiyanın müsahibə və müsabiqədən keçir, bilik və bacarıqları, kompetensiyaları uyğunsa direktor təyin olunur. Və təyin olunan deyirlər ki, ay müəllim, ay filan kəs, ay başqa dönüm, gedib pul yığma ki, mən səndən pul istəmirəm, ged işlə. Təbii ki, onlar yığmayacaqlar. Demirəm, onlar bir mənə olaraq imam övladlarıdır, Peyğəmbərin sivil yoldaşlarıdır, yox. Onlar da müəyyən qədər göz yumurlar, amma əvvəlkilər kimi qaniçən deyirlər. Belə deyək, valideyn və şagirdi divara qısınamırlar ki, yox, sən mənə pul verməlisin, dərsə gəlmədinsə bu qayba görə. Bu hallar yoxdur. Yəni, nazirliyin təyin etdiyi obyektiv direktorlardan pul tələbləri yoxdur. O demək deyil, hayiyyə də deyirəm, təzə direktorun hamısı yığmır. 6 aydan sonra müqabiləsinə qıtan verilən direktorlar da var. Bir ildən sonra işdən qovulan direktorlar da var, təzə təyin olunmuşlar. O bir misal var da deyir, mərifəti kimdən öyrəndin? Gözü çıxmış qardaşından. Əlbəttə, məqsədi pul yığmaq olan bu vəzifə gələn şəxslər var. Bunu heç kim inkar edəmir. Amma obyektiv tərəflər var, müsbət tərəflər kifayət çoxdur. Yenə deyirəm, biz nazirliyin istənilən adamı ilə qəbulunu yazıb görüşə bilirdik. Əvvəllər bu mümkün deyildi. Kütləvi tədbirlər keçirirdilər. Ən əsasında məndə var burada jurnallar. Hesabat verirdilər. Hər il hesabat jurnalı çıxardırdı. 2015 və 2016 məndə var. Biz bu il ərzində bu işi görmüşük. Və gözləyirəm ki, növbəti nazirlik bunu görsün. Və yenə də deyirəm, bu var.
146 qaynar xətti var. Zəng edirsən, dərdini deyirsən. Ən azından Facebook-da bir qrup yaradılar. Yaxşı və ya da pis, doğrudur və ya da yanlışdır. Bu ayrı məsələdir. Şikayətlərini insanlar rahat şəkildə çatdıra bilirlər. Yəni Təhsil Nazirliyi 4 il 7 ay ərzində əl çatan olmuşdur. Amma mən nəyi gözləyirdim? Ali təhsil müəssisələrinə təsir edə bilsinlər. Bu günlər Təhsil Nazirliyi universitetlərə təsir göstərə bilmirlər. Sanki universitetlər Təhsil Nazirliyinə tabe deyil. Axı onların girişində yazılır Azərbaycan Respublikasının Təhsil Nazirliyi. Deməli, onlar Təhsil Nazirliyinə bir avasıda tabi edir, amma Təhsil Nazirliyi Ali Təhsil Müəssisələrinə təsir göstərə bilməməsi mənim görə 4 ila 7 ay ərzindən uğursuzluqlarından biri idi. Təhsil Nazirliyinin strukturunda bir sıra vəzifələr hələ də əvəzlənmə və həvalə qaydasında icra olunur. Məsələn, Təhsil İnstitutunun direktoru əvəzi Emin Əmrullayev, İnsan Resursları Şöbəsinin müdir əvəzi Eşqi Bağırov, Aparat rəhbəri əvəzi Elnur Aliyev və s. Bu qəbildə olan əsas vəzifələr sahiblərdir. Mikail Cabarov onları bu vəzifəyə daimi təsdiqləmədən nazirliyi tərk etdi. Bunun səbəbi nədir? Bilirsiniz, mən qeyd edeyim ki, Azərbaycan Respublikasında dövlət qulluğu haqqında qanun var. Qeyd etdiyiniz vəzifələr dövlət qulluğunun məhz tiplərinə daxil olan, o belə deyək ki, kateqoriyalarına daxil olan vəzifələrdir. O vəzifələri birbaşa tutmaq üçün qaydalar var. Yəni, belə deyək ki, dövlət qulluğu haqqında qanuna görə dövlət qulluğunda 1-ci, 4-cü kateqoriya vəzifələr birbaşa daxili təyinat yolu ilə həyata keçirilir və bu vəzifələrdə təyin olunmaq üçün sizin təkcə bilik və bacarıqlarınız yox, təhsiliniz və iş stajınız tələb olunur. Məhz bu şəxslər ola bilər ki, bu sahədəki stajları hələ də tam bu vəzifənin tutulmasına yetərli deyildir. Bu 1-ci mənim versiyamdır. Digər vəzifələr isə, yəni 5-ci, 9-cu kateqoriya olan vəzifələr müsabiqə yolundadır. Təhsil Nazirliyindəki bu vəzifələrin tutulması Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahanlar vasitəsilə həyata keçirilməlidir. Məhz bu müddət ərzində biliriz ki, 2016-cı ilin aprel ayında Təhsil Nazirliyinin Cənab Prezidentin sərəncamı ilə Dövlət Qulluğuna Qəbul Edici Komissiya ləğv olundu və Dövlət İmtahan Mərkəzi yaradıldı. İstər ali məktəblər, istər dövlət qulluğuna qəbul, məhz Dövlət İmtahan Mərkəzinə verildi. Bu qeyd etdiyiniz vəzifələrin tutulması da məhz müsabiqə və müsahibə vasitəsilə həyata keçirilməlidir bu dövlət qurumu tərəfindən. Hələ də bu yerlər vakant olaraq verilmədiyi üçün həmin vəzifələr həmin qurumun rəhbəri tərəfindən əvəzedici qaydada verilə bilər. Amma əmək məcəlləsinin tələblərinə görə əvəzedici qaydada vəzifənin icra edilməsi 6 aydan artıq ola bilməz. Bu strukturlar kifayət qədər ciddi strukturlardır. Yəni, təhsil institutunun direktoru. Bu, müəyyən elmi dərəcəyə, elmi staja malik olan şəxs olmalıdır, pedagoji stajda olmalıdır. Amma bu günlər bu şəxs, əvəz edən şəxs kifayət qədər bilik və bacarıqlara malikdir. Amma onun pedagoji stajı yoxdur. Məhz buna görə də həmin onlara lazım olan standartlara cavab verən şəxsin təyin olunmasına qədər o vəzifə həvalə və əvəzcilik qaydasını həyata keçirilə bilər. Bu heç də nazirliyin, yəni keçmiş təhsil nazirliyin Mikail Cəbbarovun həmin şəxslərə etibar etməməsi kimi qiymətləndirilməməlidir. Çünki həmin vəzifələrə təyinat qeyd elədiyim prosedur qaydaları keçməklə həyata keçirir. Amma düzdür, Təhsil Nazirliyində aparat rəhbəri hal-hazırda Təhsil Nazirliyinin AA kateqoriyasına daxildir. Və bu vəzifələrin tutulması üçün həmin şəxslər Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən imtahanlarda iştirak eləməlidir. Əgər iştirak eləmirlərsə, yalnız və yalnız əvəzedici qaydada həyata keçirilə bilərlər. Bu qanun qayda qəbul olana qədər təyin olunsaydı, onlara şamil deyildi. Yəni nazirliklərin aparat rəhbərləri, şöbə müdürləri, sektor müdürləri heç də təyinat vasitəsindən deyil, birbaşa müsahibə və müsabiqə vasitəsilə həyata keçirilə bilər. Müsabiqə də daxili qaydada həyata keçirilir. Və hesab edirəm ki, bu vəzifələrin əvəzedici qaydada yerinə yetirilməsi yeni təhsil nazirinin vaxtında olmayacaq. Çünki əvəzedici qayda 6 ay müddətdən artıq ola bilməz. Amma məhz bu şəxslər öz vəzifələrinin öhdəsindən kifayət qədər layiqincə gəlirlər. Yenə də deyirəm, Təhsil Nazirliyinin strukturu 130-140 nəfərdən ibarətdir. Amma onlar 150 minlik müəllim ordusuna, 4500-dən çox məktəbə belə deyək ki, rəhbərlik edirlər, nəzarət edirlər. Onların vəzifəsi işi heç də az deyil. Mən düşünürəm ki, növbəti nazir qısa vaxt ərzində təyin olunacaq və o həmin bu vəzifələri müsabiqə vasitəsilə və yaxud da müsahibə vasitəsilə həmin şəxsləri, layiqli şəxsləri bu vəzifəyə gətirəcəkdir. Kamran mənim, son vaxtlar sosial şəbəkələrdə tez-tez gənc müəllimlər müxtəlif üsullarla keçdiyi əyləncəli dərsləri video görüntüsünə rast gəlir. Bu günlərdə isə Lənkəran rayon Gəcircan kəndi orta məktəbinin tarix müəllimi Həbib Əlizadə replikə dərs keçibdir. İstənilən metodikanı məktəbə gətirmək düzgündür. Bilirsiniz, bilməyənəm, bilirsiniz və başlamaq.
İlk növbədə deyim ki, dərs əyləncə məkanı deyil. Müasir təlim üsulları kifayət qədər çoxdur. Yəni, metodikada kifayət qədər dərs keçmək üsul və vasitələr və metodları var. Heç bir halda dərsi əyləncəyə çevirmək olmaz. Bu, onu göstərir ki, hansısa dərsi əyləncəyə çevirən şəxsin pedagoji bacarıqları yoxdur. Dərs oyunlarla, bu və ya digər üsullarla dərsi maraqlı etmək olar. Amma dərs və yaxud əsasən də strateji fənlərdən söhbət gedir. Humanitar fənləri siz əzbərçiliklə hansısa repin sözünü bir-bir öyrətməklə heç nəyə nail ola bilməzsiniz. Əlbəttə, kimlərəsə maraqlı gələ bilər. Mən sizə bir söz deyim indi. Əgər bu addım Təhsil Nazirliyi tərəfindən atılsaydı, hamı bunu söyləyəcəkdi. Deyəcəkdi ki, ay kişi, Təhsil Nazirliyinə bax, dərsi bazara çevirir. Yox, bu Təhsil Nazirliyinə tabi deyil. Müstəqil bir şəxs tərəfindən həyata keçirdiyinə görə hər birimiz bunu dəstəkləyirik. Bu iki tərəf, bəs üçüncü tərəf, neytral. Dostlar, təhsil, məktəb bu müəyyənləşmiş çərçivə daxilində olmalıdır. Yenə də deyirəm, dərsdə o səsküy digər dərs keçənlərin sinifinə təsir göstərməməlidir. Baxaq, hər hansısa bir repin sözləri bir dərsin paraqrafını əhatə etmir. 6-cı sinifdən 11-ci sinifə qədər ən məşhur hadisələri əzbərlətdirməklə biz şagirdlərdə hansı biliklər formalaşdırmışıq? Gəlin, həmin replə dərs keçən şagirdləri biz test edək, yoxlayaq. Görək olar, hansı bilik və bacarıqlara yiyələndilər. Bu maraqlı gələ bilər. Bu dərsdən kənar fəaliyyət üçün maraqlı ola bilər. Yenə də deyirəm, dərs əyləncəli məkan deyil. Dərsi siz oyunlarla bu və ya digər üsullar və vasitələrdən keçərək öyrədə bilərsiniz. Amma replə, şeirlə öyrədə bilməzsiniz. Onsuz da bilirsiniz ki, 2008-ci ildən etibarən orta ümumi təhsil məktəblərimiz kurikulum standartlarına keçib. Kurikulumda təlim üsullarından biri oyunlardır. Siz nə edə bilərsiniz? Mən sizə deyim. Tutarım ki, Səfəvilər dövrünü keçmisiniz, xanlıqlar dövrünü keçmisiniz. Şagirdlərinizin hər birini bir hökmdar eləyin, bir xan elan eləyin və ona həmin dövrü öyrədin. Öyrədin ki, siz tutarım Şah İsmailin yerinə olsaydınız, bir tərəfdən Ağqoyunlu var, bir tərəfdə Osmanlı var, digər tərəfdə Şirvanşahlar var. Siz bunların vəziyyətində necə çıxa bilərsiniz? Bax, siz bunu öyrədə bilərsiniz. Bu oyunlar var. Amma dərsi hansısa hoqqa çıxartmaqla, hansısa şıllaq atmaqla, hansısa repdiməklə, rəqs eləməklə bu təlim üsulu deyil. Bu, bazara çevirməkdir təhsili. Biz keyfiyyət, orada heç bir keyfiyyət artımı ola bilməz. Yenə də deyirəm, məşhurlaşmaq ola bilər. Yenə də deyirəm, dərsdən kənar ola bilər. Amma heç bir anda oyunlar keçirməklə müsbət nəticə ola bilməz. Yenə də, baxın, məktəb partadan ibarətdir. Dövlətin müəyyən etdiyi standartlar var. Parta müəllimin yeri, müəllimin mövqeyi. Əgər siz kurikulum standartlarına baxsanız, orada şagirdlərə keçirilmiş bilik və bacarıqların möhkəmləndirməsi üçün qruplar şəklində, fərdi şəkildə oyunlar var, üsullar var, vasitələr var və alətlər var. Bu, replə nəyətə keçirilməməlidir. Bu günlər bizim rep öyrətdiklərimiz sabah gedərlər, məhz reperlərin yolunu davam etdirərlər. Bu və ya digər pis fərdi işlərə yerlənə bilərlər. Ona görə də deyirəm ki, heç də bu üsulları və vasitələri məktəblərə gətirmək olmaz. Kamil, təşəkkür edirəm, sahibəsin, çox sağ olun. Buyurun.